Təkcə gücsüzlükdən yıxılmır atam baz. Ara bir gücündən yıxılır adam. Başını dik tutub gəzdiyi yerdə. İçindən yıxılır adam. İllər boyu neçə dərdə dözüb dayanır. Qəfil sevincindən yıxılır adam. Dünya qaçır ayağınaqdan yıxılır. Bu dünyanın ən dəli zavadından yıxılmır. Amma bir kəpənəyin qanadından, bir otun ucundan yıxılır adam. Gülmə hər yıxılana atan bağası, gülmə. Elə bilmə bu dünyada təkcə gücsüzlüyündən ya da azından yıxılır adam.